Deməli, bu televiziyada ki çıxışı mən YouTube'da baxdım. Mübariz müəllimin çıxışına və bu insanların piketinə hansı ki ev almışdılar. Mənim müştərilərim belə deyim. Mən onlara baxdım, vallahi bir daha ürəyim ağrıdı. Mən onlara qoşuluram və bizim icra başçısından, Səmyardan, Hikmətdən, Yomiddindən, Nazirlikdən və Baksovetdən. Yəni, pullar çatan insanlar bunlardır. Mənə deyildiyinə görə, Hikmətin dediyinə görə, Nazirliyin haqq hesabı çatır, icazə alınırdı. Sonra Səmyar müəllim məktub verirdi, məktubu aparırdıq, verirdik qeydiyyat şöbəsinə və həmin insanları qeydiyyata salırdılar. O pişitilə, sonra isə icra hakimiyyətinə məktubla müraciət eləyirdi həmin insanları. Baksovetdə Rasim Quliyev tərəfindən aparatın rəhbəri təsdiqlənirdi, qayıdır gəlirdi və sərəncam verilirdi. Ev növbəsinə alınması haqqında və bu binadan ev verilməsi haqqında, yəni danışıqlar belə olmuşdur. Yoxsa elə-belə növbə üçün yox. Bu binadan ev verilmək üçün və həmin bu binadan ev verilmək üçün də pullar yığılırdı. Pulları da mənə deyirdilər, mən də üstünə öz zəhmətimin haqqını qoyub, belə deyim, satmışam. Mən danmıram, bu 156 nəfər aformit eləmişik. Bunlar nə qədər deyil, mən o qədər aformit eləmişəm. Yəni, haradasa 100-ünü bu binadan verməliydilər, 56-sını isə 5 nömrəli xəstəxananın üzbəüz binadan, icranın balansında olan binadan verməliydilər. Yəni, bu cür deyilib və bu pullar yığılıb və sərəncam verilib. İndi isə bu axır vaxtı da elə oldu ki, bunlar verə bilmədi. Mən özlüyümdə fikirləşdim ki, yəqin prezidentin, cənab prezidentimizin çıxışından sonra bunlar ya qorxdular, vermədilər, necə oldusa, hər nə oldu. Amma indi xahiş edirəm, bu cəmaatın pullarını yığmışsınız. Mən yığmışam, sizə vermişəm. Siz də sənət vermişsiniz. Alınmır, Allah köməyiniz olsun. Cəmaatın pullarını qaytarın, hamısı kasıb insanlardır, evlərini satıblar, banka giriblər, maşınlarını satıblar, gəlib buradan evə yazılıblar. Siz mənə necə demişsiniz, mən də o insanlara elə demişəm və bunları aformit eləmişik. İndi isə mənim gəlməyimin də səbəbi, yəni bunu cəmaata görə deyirəm ki, biləsiniz, dost tanışlara görə deyirəm. Məni onsuz da rüsvay oldum bu iş üçün. Dostların yanında, qohumların yanında mən qudalarımı bura aformit eləmişdim, bacı qardaşlarımı aformit eləmişdim, bütün tanıdığım dostlara aformit eləmişdim, çörək kəsdiyim insanlara aformit eləmişdim və bunların hamısının yanında mən çox pis vəziyyətdə qaldım. Mən axır vaxtı məni o polis idarəsinə çağıranda, Nərimanov rayon polis idarəsinə çağıranda, deməli, bir nəfər orada çox yüksək vəzifəli polislərdən biri mənə dedilər ki, bəs əlaqə saxlandı Abdül müəllimlə, deyib ki, Hikmətlə Səmyar geçsinlər o məzahir nədir orada, onun haqqında yazsınlar, şikayət ərizəsi, götürün, ölçü götürün, atın içəri. Yəni, bunu deyəndən sonra mən özüm icraya getdim, gördüm Yomiddin orada boynundan atdı, Hikmət boynundan atdı, qaçdı, gizləndi, Səmyar qaçdı, gizləndi, yox oldu. Bunları bir gün axtardıq, o Nərimanov rayon polis idarəsində bir dənə polislə bərabər getdik, axtardıq. Bunları tapa bilmədik və mən gördüm ki, yox, bu oyuna düşmüşük. Yəni, bunun altında mən çıxa bilməyəcəm. Məni içəri atsalar, hər şey yıxacaqlar mənim boynuma. Odur ki, mən buradan uzaqlaşmalıyam ki, vətəndən və bunu açıqlamasını da verə bilim. İndi də açıqlaması budur ki, mənə qalan pulları mən Mərdəkanda ev, bağ evi tikmişdim, təmir eləmişdim, ora qoymuşdum, bir də Vasmoyda obyekt. Vasmoydakı obyekti fariz götürdü. Farizin adamlarına deməyim odur ki, yəni sizin pullar çatıbdır, farizdədir. Həmin obyektin vasitəsilə, obyektin dəyərindən gedib farizdən pullarınızı tələb eləyə bilərsiniz.
deməli, bağ evini isə bir neçə nəfər də bağ evindən pullarını götürdülər, çəkildilər. Mən bura Avropaya gəlmişəm, bu dövlətdən sığınacaq almışam, məni bu dövlət saxlayır. Mən pulsuz gəlmişəm bura. Heç kimin pulunu gətirməmişəm. Hamının pulları icra hakimiyyətində, Yomiddində, Səmiyarda, hikmətdə, nazirliklə Baksovetə nə qədər verirlərsə, onlar verirlər. Bu insanlardadır. Yəni, bu pullarınızı, ya pulları versinlər. Mən də sizə qoşuluram. Bu şikayət edən cəmaata mən də qoşuluram. Və bunlardan xahiş edirəm ki, ya cəmaatın evlərini verin, ya pullarını verin. Yəni, bu dərəcədə olmaz, bu səviyyədə olmaz. Da o dərəcədə də yox. İcra başçısının bəyəm qazanc yerim yoxdur. Mənə hələ də qaranlıq qalır ki, yəni qazanc sahəsi mi yoxdur ki, bu cəmaatdan pul yığmağın, yəni bunu atmağın, bunun nə mənası var idi, mən hələ də anlamıram. Bu cəmaat nə məni pis elədi, yəni vətəndən uzaq düşdüm. Cəmaatın pullarını qaytarın, ya ev verin, ya pullarını qaytarın, necə istəyirsiniz, nə təri sizə sərf eləyin, necə gücünüz çatır, o cür eləyin. Amma cəmaatı razı salın. Olmaz cəmaatın bu pullarını yemək olmaz. Yəni mən belə başa düşürəm və o cümlədən orada bizim özümüzün də pullarımız var. Mənim bu işi görənə qədər evim, eşiyim var idi, maşınım var idi. İndi bir köpsüz mən gəlmişəm bura. Bir həftə ərzində mən o işi biləndən sonra həftə ərzində qaçıb gəlmişəm bura. Deməyim odur ki, yəni bu dərəcədə olmaz. Cəmaatın pullarını qaytarın. Bu hadisələri işıqlandıran o televiziya kanalına da deməyim odur ki, nə vaxt ürəyiniz istəyir, nə çəkilişi istəsəniz, mənlə əlaqə saxlayıb, yəni gəlib çəkiliş çəkə bilərsiniz. Yəni nə açıqlama lazımdır, indi burada biraz qısa danışıram. Nə açıqlama lazımdır, onları verməyə mən hazıram. Bu dövlət insanlarından, o 5 dənə idarədən çox seryozni idarələrdir hamısı da. İcra hakimiyyəti, Baksovet, nazirlik, cəmiyyət, birdəki qeydiyyat şöbəsi. 5 dənə seryozni idarədən keçir bu sənədlər, təsdiqlənir, insanlara verilir. Sonra deyirlər ki, yox, bu elə-belə sənəddir. O deyir, xəbərim yoxdur, bu deyir, xəbərim yoxdur. Necə benim xəbəriniz yoxdur? O boyda sənəd verilir, o boyda pullar yığılır, xəbəriniz yoxdur. Bütün o müştərilərin bir 50% gəlib icra hakimiyyətinə deyib ki, 50 min alırıq, nə bilim, biri deyib 40 min alırıq, biri deyib 45 min alırıq. Bu sözlərdən sonra, əgər xəbəriniz yox idisə, o sözlərdən sonra niyə ölçü götürmürdünüz? Niyə müraciət eləmirdiniz dövlət idarələrinə? Polisə niyə müraciət eləmirdiniz? Ya qardaş, bu məzahir kimdir? Bizim pulsuz sərəncamımızı aparıb 40 minə, 50 minə satır. Yəni, bu dərəcədə də olmaz da, indi uşaq oyun oynamırıq ki. Pulları yığmışsınız, cəmaatın pullarını qaytarın, ya evlərini verin, ya pullarını qaytarın. Sizdən artıq bir şey istəyən yoxdur ki. Mən elə başa düşürəm ki, cənab prezidentimizin çıxışından sonra verə bilmədiniz. Verə bilmədiniz, pulları qaytarın da. O, nə pul daxı o boyda idarələr üçün. Yığdığınız pulları geri qaytarın, cəmaatı sağ ol, çıxsın, geçsin də. Bu qədər.